Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rəşad Dağlı'nın qətlə yetirdiyi İskender Mehdiyevlə arxiv görüntüləri yayılıb. Sfera Az xəbər verir ki, görüntülərdə onların görüşüb qucaqlaşdığı əks olunur. Hatırladaq ki, qətl hadisəsi noyabrın 9-u saat 5 radələrində Qaradağ rayonu ərazisində qeydə alınıb. Belə ki, 1979-cu il təvəllüdlü İskender Mehdiyev çoxsaylı bıçaq xəsarətləri ilə qətlə yetirilib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Hadisə ilə bağlı İskender Mehdiyevin tanışı 1984-cü il təvəllüdlü Rəşad Əmirov istintaqa cəlb edilib.